Bir qadın idi gəldi peyğəmbərə də, peyğəmbər sənə şimal dedi, sən dedi buyurdu, yo bütün hamı səhabələr gətsin, tək danışaq. Peyğəmbər dedi, gedin, diri bəllişdirəm səni. Dedi, mən bir böyük bir günaha mübtəla olmuşam. Sizə buyura bilərsiniz. Həkimə deyirdiyənə danışır. Lazım dedi, hər günahda ki burdu, burada danışsın. Lazım deyil. Amma bir ilahiyatçı, bir ruhani, o insan ki səni doğrudan günahını eşidib əlində bayraq eləməz. Vay olsun elə insanlar halına. Onlar da günahı duçara olurlar. Geçək. Dedi, deyib vərişdirəm. Dedi ki, ya Resulullah bağışlasın xanımlar dəxuuna. Dedi, falan günahı, zina eləmişəm. Evli xanım ola ola eləmişdiz də. Məsələn, bir az ciddiləşdirirəm də gör hansı həddə günah idi. Dedi, həmin günahdan da bir övlad bətnimdə oldu. Deyir, sonra nə oldu? O övlad dünyaya gəldi. Deyir, sonra nə etdi? Dir onu deyir, bir qabın içində sirke var idi. Saldım uşağı onun içinə boğdum. Dir öldü. Bəli, öldü. Sonra di həmən sirkəni apardım bazarda satdım. <laughs> Allah ağçı var. Bataqlığın çək, bir dənə xüsusiyyəti var, çəkdikcə çəkir. Görmüsüz də. Çəkdikcə çəkir, çəkdikcə çəkir. Günah dəpələd. Ay vay. vay. Dedi bunlar hamısı bir tərəfə deyim niyə duçar olmusan? Bu bəlalar dalbadal, bir-digərinin arxasında niyə başıva gəldi? Düz deyir, ya Rasulullah. Sən əsr namazına fikir vermirsən. Qəzaya versən hey. Odur ki, bəzi adam bu gün zöhrü qıldı, sonra qalaram qılaram getdi əsrə qəzaya. Dedi, düz deyirsən ya Rasulullah. Dedi bu əsrə ki qəzaya verməsən rəhmət çəkilib bu bəlaları düşməsən. Yəni bir də hədis deyirəm düzsə. İmam Sadiqdənd İmam Sadiq əleyhissalam belə buyurub: "Bir namaz qəzaya getsən, bütün dünya qızıl olsa, onu Allahın yolunda xərcləsən, heçən ziyanı görməzsən." Deyildim: "Bütün dünya sənindir. Allahın yolunda maşallah xərcləsən, dəyməz ki, dəyməz bir dənə süb namazın qəzasına. Dəyməz."